Rusiyadan Azərbaycana Sputnik V vaksinlerinin ilk partiyası getirilib. İlkin olarak 40 min doza peyvendi daşıyan təyyarə Heydər Əliyev Beynəlxalq Aeroportuna inib. Vaksini getiren təyyarəni Azərbaycanın Xarici İşlər Nazirinin müavini Xələf Xələfov, Səhiyyə Nazirinin müavini Viktor Qasımov, Rusiyanın ölkəmizdeki səfiri Mikhail Boçarnikov ve diğer resmi şəxslər karşılayıblar. Bugünkü aksiya siyasi ve humanitar aksiyadır. Ve ben ümit edirəm ki, bu əməkdaşlıq nəticəsində Azərbaycan-Rusiya pandemiya karşı mübarizədə müvəffəqiyyətli olacaqlar. Azərbaycanın pandemiyayla mübarizədə beynəlxalq əməkdaşlığı bundan sonra da daha da genişlənəcək. Ve tabii ki, bunlar hamısı bizim əhalimizin rifahına, onların sağlamlığına yönelmiştir. Sputnik V vaksini özünü çok yaxşı göstermişti. Artık dünya ölkələrin 60'dan çox ölkələrdə qeydiyyatdan keçib yüksək effektivliyə malikdir və hesab edirəm ki, bu da bizim əhali üçün əlavə seçim imkanı da verəcək. Peyvəndin Bakıya gətirilməsi Rusiyanın Azərbaycana münasibətində dostluq jestidir. Peyvənd Azərbaycanın koronavirus infeksiyasına qarşı mübarizəsində öz töhfəsini verəcək. Sputnik V vaksini özünü dünyada çox yaxşı göstərib və artıq dünyanın 64 ölkəsində qeydiyyatdan keçib. Rusiya pandemiyaya qarşı mübarizədə qardaş Azərbaycana kömək etmək üçün əlindən gələni edir. Əminəm ki, bugünkü aksiya ölkələrimiz arasında çox yaxın və mehriban xarakterli münasibətlərin daha da möhkəmləndirilməsinə xidmət edəcək. Все возможное, чтобы оказать содействие.